hiss olunmasa da yeni il 20 gün qalıb. Əvvəllər bu vaxtlar yeni il abu havası hiss olunurdu. Ya biz qocalmışıq, ya da həqiqətən də dövr dəyişib. Şaxta baba da ayrı travma olaraq qalıb beynimizdə. O vaxt biləndə ki, Şaxta babanın aldığı hədiyələri bizə anamız atamız alıb, o vaxtdan nağıl bitdi. Məsələn, 2 il qabaq Şaxta babanı yolda əlbəyaxı dalaşan görürdük. O kadrlardan sonra yeni ilə həmən ki eşqalar. Sən Şaxta babasan da, nə həddə çatmışsan ki, sən yolda dalaşmışsan. Bizdə elə adamlar var ki, təyin olduğu işə aid olmayan işlər görür. Məsələn, bir video paylaşılıb. Videonu çəkən də iddia edir ki, Bakubasın sürücüsü cəmatı qoyub yolun ortasında və taksi çağırıb gedib. Avtobus sürücüsü, Bakubas sürücüsü, 5 nömrəli avtobusun sürücüsü sərnişinləri qoyub avtobusun qapılarını açıb özü taksiyə minib çıxıb gedib. Özü də gecə saat 12-də. İndi o adamlar necə evə getsin? Elə hamı taksiyə minib gedəcəksə, bu marşrut xətti niyə var? Lap deyək ki, məcbursan, çıxıb getmisən, nəsə təcili işin çıxıb. Amma səni bir nəfər əvəz eləməlidir axı. Taksidə bir hadisə daha baş verib. Bakıda bir qadın övladını taksidə qoyub qaçıb. Beləsinə ona sözlə düşmür. Ona görə də qadın deyirəm. Taksi sürücüsünə deyib ki, su alıb gəlirəm. O gedən gəlməyib. Hal-hazırda körpə sığınacağa yerləşdirilib. Bu qadının düşüncəsi maraqlıdır mənə. 15-20 il sonra da çıxacaq efirə ki, mən övladım axtarıram. O vaxt əlimdən aldılar falan. 20 il sonra səni kimdir tanıyan? Uşağı indi istəmək lazımdır. Onun sevilməyə, köməyə ehtiyacı olduğu vaxtda. Belə hadisələr adamı yüklüyür, ağırlaşdırır. Eynən bu maşına yükləndiyi kimi. Bunu necə bacarmısınız, gözəl insanlar? Siz sedan maşına bir evin əşyalarını necə yığa bilmisiniz? Bunu Mr. Bean belə eləyə bilməzdi. Mr. Bean-də bir dənə kresloydu. Amma bunun üstündə 2 dənə divan gətirirsiniz. Bu təhlükəlidir. Təhlükədən də əlavə bu ideyaları siz hardan tapırsınız? Məsələn, biri gəlib deyir ki, bu maşının üstünə 2 dənə divan qoyaq. Yaxşı, digəri buna niyə razılaşır? Yaxşı ki, hələ divanın üstündə bir adam oturmayıbdır. Mən bizimkilərdən bu performansı gözləyirəm. Nəsə, başqa şeydən danışım. Şəkidə sahibsiz heyvanlar insanlara hücum edir. Küçədə sürü halında gəzirlər və gözləri tutmayanlara hücum edirlər. Mən də heyvan sevərəm, ancaq belə olmaz. Bunlar uşaqlar üçün daha böyük təhlükədir. Yaxşı olar ki, bu itlərə nəzarət olunsun. Nəzarət deyəndə ələ tüfəng alıb öldürməyi demirəm. Bəzən internetdə yazılır ki, kimsə itləri öldürür. Belə şey eləməyin, o da canlıdır. Adam necə canlını öldürə bilər axı? Amma bu itlərə nəzarət eləmək lazımdır. Memar Əcəmidə mikrorayonun küçələrində belə itlər də çoxalıb. Gecə olan kimi çıxıb çölə 20-30 it eyni vaxtda hürür. Cəmaat nə yata bilir, nə də həmin küçədən keçə bilir. Yata bilməyən adam da səhər durur gəlir işə, olur qanı it qan. Zarafat Briona həqiqətən də qanımızı zəhərləmək istəyən insanları başa düşmürəm. Bakıya psixotrop maddələr gətirən insanları saxlayıblar. Bu maddəni satdığın insanlar öz yerinin öz xalqındır. Siz hamını narkoman eləyib nəyə nail olmaq istəyirsiniz? Özü də bu adamların televizoru ya da interneti yoxdur. Hər gün nə qədər narkotik satan insanlar tutulur. Heç mi gözünüz qorxmur? Cəmaatın balasını zəhərləyib heç kim xoşbəxt ola bilməz. Lap deyək ki, siz gizli iş gördünüz, sizi tutmadılar. Kimi bədbəxt eləyib şah balası kimi yaşaya biləcəksiniz? O elədikləriniz mütləq burnunuzdan gələcək. Üstünüzdə neçə çarəsiz ananın qarğışı var. Karma mövcuddur. Təşəkkür edirəm.